Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etməlidir. Bütün işğal edilmiş torpaqlardan işğalçılar çıxarılmalıdır və çıxarılacaqdır. Və Azərbaycan vətəndaşları öz doğma torpağına qayıtmalıdırlar və qayıdacaqlar. Mən buna əminəm, mən buna inanıram və mənim inamımı gücləndirən kifayət qədər çox amillər. Hal-hazırda Azərbaycan ordusu nəinki bölgədə, dünya miqyasında qüdrətli orduların sırasında. Güclü Azərbaycan güclü regional faktordur, regional amildir. Nə qədər güclü olsaq, bir o qədər tez də Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Burası Cıdır düzüdür. Hər birimiz üçün əziz doğma Cıdır düzü. Şuşanı Cıdır düzüsüz təsəvvür etmək mümkün deyil. Azərbaycanı isə Şuşasız təsəvvür etmək mümkün deyil. Biz Şuşaya qayıtmışıq, Cıdır düzünə qayıtmışıq. Bu torpağın sahibləri qayıdıb. Əlində silah, əlində bayraq, ürəyində vətən sevgisi.